إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له ونشهد أن لا إله إلا الله وحده لا شريك له ونشهد أن محمدا عبده ورسوله أما بعد Allahın izni ilə Əl-Vaciz fi fiqh-i sünnəti vəl-kitəbil aziz fiqh kitabını Əl-Vaciz adlı fiqh kitabını oxumağa başlayırıq. Müəllifi Abdülazim İbn-i Bədəvi Həfizahullahdır. O kitab fiqh haqqındadır. Çox gözəl kitabdır. Çünki məsələləri dəlilə bağladığına görə. Demək olar ki, elə bir məsələ yoxdur ki, ona dəlil gətirməsin. Elə birbaşa kitaba keçirik. Müəllif rahimehullah kitabı Kitabut-Tahara ilə başlayır. Kitabut-Tahara. الطهارة لغة النظافة والنزاهة من الأحداث. Təharət sözü ərəb dilində çirkabdan təmizlənmək və pak olmaq mənasını verir. وَاصْطِلَاحًا رَفْعُ الْحَدَثِ اَوْ اِزَالَةُ النَّجَسِ İslahi mənada termin olaraq murdar şeylərin təmizlənməsi və ya dəf edilməsi anlamına gəlir. İnşallah bunun izahı gələcək. Raf'ul hədəs av izalətun necəs. Deməli, tahara sözü, lüğəvi mənası təmizlənmək, paklanmaq, yəni çirkabdan təmizlənmək mənasını verir. Yəni, alimlər həmişə lüğəvi məna ilə şəri mənanı bir-birinə bağlayır. Çünki bu şəriət ərəb dilində gəlmişdir. Və həmçinin bir şeyə hökum vermək, onun təsəvvüründən alınan bir hissədir. Necə ki, belə bir qayda vardır. Əl-hukmu ələ-şeyi fər'un ən təsavvurihi. Yəni, insana bir şeyin mahiyyəti bəlli olduğu zaman onu təsəvvür etmək də yəni, asanlaşır. Yəni, tahara sözünün lüğəvi mənası təmizlik deməkdir. Məsələn, tahartu thəubə ey nazzaftuhu. Yəni, daxar tutub, yəni mən paltarı, köynəyi təmizlədim. İstilahi mənası isə, əsas lazım olan burada istilahi mənadır, raf'ul hədəf, av izələtun necəs. Bu nə deməkdir? Raf'ul hədəf, onun aradan qaldırılmasıdır. Hədəf nədir? Hədəs, Vasfun qaimun bil bədəni yəmnəu minəssaləti və nəhvihə. Yəni, bədəndə olan bir vəsfdir. Namaza, namaz qılmağa mani olur. Və həmçinin dəstnamaz şərt olan hər bir əmələ mani olur, o vəsf olarsa. Demək, hədəs də iki hədəsdir. Böyük və biri də kiçik. Böyük hədəs qaldırılır qusul almaqla. Qusul almaqla. Əgər su tapılmazsa və yaxud suyun istifadəsi zərərli olarsa, onda onun əvəz edicisinə yönəlilir, yəni təyəmmüm. Onun əvəz edicisi, quslun əvəz edicisi təyəmmümdür. Və ikinci isə kiçik hədəsdir. Kiçik hədəs dəstəmazla qaldırılır. Və eyni ilə burada da su olmadığı zaman və yaxud da suyun istifadəsi zərərli olduğu zaman insana onda onun əvəz edicisi yenə təyəmmümdür. Yəni, insan hədəsi, hər hansı bir hədəsi qaldırdığı zaman o paklanmış sayılır. Və bu feilin özünə də tahara deyilir. Və sonra gəlir ki, izələtun necəs, necasəti itirmək. Və bura aiddir insanın bədənini, paltarını və yaxud namaz qıldığı yeri təmizləməsi. Şəriətdə buna da tahara deyilir. Yəni, inşallah bu barədə necasət babında gələcəkdir.
Yəni əgər insan kiçik su başına çıxdıqdan sonra dəstəmaz alarsa, deməli bu tahara sayılır. Və həmçinin cünub olduqdan sonra qusul alması bu da tahara sayılır. Paltarını, bədənini və yaxud namaz qıldığı yerin necisdən, necasətdən təmizləməsi bu da şəriətdə tahara sayılır. Və bəzən də şəriətdə qəlbin şirkdən, kin küdurətdən və bundan başqa qəlb xəstəliklərindən təmizlənməsinə də tahara deyilir. Necə ki Allah Teala Tövbə surəsi 28-ci ayədə buyurur: "İnnəməl müşrikunə necəs." Yəni müşriklər murdar, necisdirlər. Yəni burada nəzərdə tutulan daxili necasətdir, yəni mənəvi. Yəni şirklə murdar olmasıdır. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Əl-müminu lə yəncüs." Mömin necis olmur. Deməli bu tahara sözünün mənalarıdır və hədəs sözünü izaha keçdi və necasətdən təmizlənmə. Və bundan sonra müəllif rahimehullah birinci bab, yəni bölüm Babul Miyah sular bölümünü açır. Və bu da ona görədir ki, yəni su təmizlənmək üçün əsas mexanizm sayılır. Əgər su olmazsa və yaxud suyun istifadəsi insan sağlamlığına zərər vurarsa, zərərli olarsa, onda onun əvəz edicisi təyəmmümdür, torpaqdır. Sonra müəllif rahimehullah bu babda üç məsələ gətirir. Məsələlərdən birincisi, Kullu mə nəzələ minəs-səməy əv xaraca minəl-ardı fəhüvə tahurun. Göydən, yəni buluddan yağan hər bir su, buluddan inən hər bir su və yaxud yerdən çıxan hər bir su tahurdur. Tahur nə deməkdir? Pak və paklayıcı deməkdir. Və o sonra buna dəlil gətirir. Dəlil də Furqan surəsi 48-ci ayədir. Və ənzəlnə minəs-səmai mə'ən tahura. Və biz göydən, yəni buluddan pak su, tahur su nazil etdik. Və həmçinin dəniz suyu haqqında Peyğəmbər sallallahu əleyhi və səlləm buyurmuşdur ki, Huva tahuru mə'uhu əl-hillu meytətuhu. Onun suyu təmiz, leşi isə, ölüsü isə halaldır. Yəni, dənizin suyu tahurdur, pak və paklayıcıdır. Yəni, dəstəmaz üçün, paklanmaq üçün də yararlıdır. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləmin quyu haqqında sözü, Vəli qavli sallallahu aleyhi və səlləmə fil bi'ri, İnnəl mə'ə tahurun lə yunəccisuhu şeyun. Su tahurdur, onu heç bir şey murdarlaşdırmır, necasətləndirmir. Deməli, bu babda bu birinci, yəni məsələdir ki, yəni su təmizdir. Yəni göydən yağan sular, yerdən çıxan sular. İkinci məsələ, وَهُوَ بَاقٍ عَلَى طَهُورِيَّتِهِ وَإِنْ خَالَطَهُ شَيْءٌ طَاهِرٌ مَا لَمْ يَخْرُجْ عَنْ اِطْلَاقِهِ Yəni, su tahuriyyətində tahur olaraq qalır, ona pak şey qarışdığı zaman və su adını itirmədiyi təqdircə. Deməli, su təmiz maddələrin qarışması ilə öz adını itirmədikcə pak olaraq qalır. Yəni bunu qısaca olaraq yəni göydən yağan yağış və yaxud yerdən çıxan su tahurdur. Ona pak şey qarışarsa
sabun, müşk qarışarsa nə qədər ki su adını itirməyib artıq o dahur olaraq qalır. Və əmmə izə təğəyyər bağdu əvsafihil mə fəqəd lə yadur liənnəu yasduq aləyənnəu mə. Yəni, su adı itmədiyi təqdircə o dahur olaraq qalır. Və buna da dəlil olaraq gətirir müəllif rahimeullah liqavli sallallahu aleyhi ve sellem lil nisvati llati qumna bi tajhizi ibnatihi. Peyğəmbər sallallahu aleyhi ve sellemin qızının cəsədini dəfnə hazırlayan qadınlara dediyi sözdür. İğsilnəhə fələfən əv xamsən əv əksərə min zəlikə in rəaytunnə biməin və sidrin. Onu su və sidir ilə 3-5 və ya gərəkli olsa daha çox yuyun. Və cəalnə fil əxirəti kafuran əv şeyən min kafur. Sonda isə kafurdan və ya biraz kafurdan istifadə edin. Demək, bu hədisin dəlil olan hissəsi, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm, yəni sidir vurmağı, sidir də o ağacın, yəni inab ağacının yarpağıdır və sabun kimi o vaxtı istifadə edirdilər. Və şək yoxdur ki, o da suyu dəyişir, lakin su adını itirmir, ələ su adından çıxmır. Və üçüncü məsələ isə burada şeyx buyurur ki: "Və la yuhkamu bi necasatil ma'i və in waqa'at fihi necasatun illa iza taghayyara biha." Suya necasət düşərsə həmin suya öz keyfiyyətini itirmədikcə murdar demək, yəni nəcis demək olmaz. Nəcis demək olmaz. Deməli suya bövül düşərsə, suya bövül düşdüyü zaman iki haldan biri ola bilir. Dəyişir, su dəyişir və bu zaman artıq o su nəcis su sayılır və onun istifadəsi də icazəli deyildir. İkinci isə bövül düşür, amma dəyişmir. Su onda öz dahurluğunda qalır. Nəcasətlə dəyişməsinin həddi nədir? Yəni, necə bilirik ki, artıq dəyişib. Üç xüsusiyyətindən biri dəyişərsə, rəngi, tamı və bir də qoxusu. Yəni, üç xüsusiyyətindən biri suya nəcasət düşərək dəyişərsə, o suyun nəcis olmasına hökm verilir. Nəcis olmasına hökm verilir. Sonra, yəni bu məsələ elədir ki, bu bir hədis vardır. Buna dəlil olaraq, Əl-mə'u tahurun ləyü nəcisu şeyin illə mə qaləbə alə ta'mihi əv ləvnihi əv rihihi. Yəni, su tahurdur, onu heç bir şey murdarlaşdırmır. Yalnız tamı, rəngi və yaxud da qoxusu dəyişərsə. Hədis İbn-i Məcidə keçir, hədis zəifdir, lakin fəqihlər bu mənanın səhih olmasına icma ediblər və şeyx də bu dəlili izah edərək buyurur ki, düşərsə nəcasət, suya nəcasət düşərsə o nəcis sayılmır və üç xüsusiyyətindən biri dəyişmədikcə. Sonra dəlil olaraq gətirir ki, Əbu Səid Əl-Xudri, Əli Hədis, Əbi Səidin qalə, qeylə ya Rasulallah, ənə təvaddavu min bi'ri buda'a və hiyə bi'run yulqa fiyhə əl-xiyadu və luhumul kilabi və nətinu. Fəqalə sallallahu aleyhi və səlləm, əl-mə'u tahurun, la yunəccisuhu şey'un.
Hədisdə deyilir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə belə bir sual verirlər, Buda'a quyusundan dəstəmaz alaqmı? Belə ki, həmin quyuya, yəni heyz qanına bulanmış əskilər, it ətləri və heyvan leşləri atılır. Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, su təmizləyicidir və onu heç nə murdar etmir. Deməli, burada hədisə keçən əl-xiyadu, yəni heyiz, əl-xiyad, heyiz qanına bulanmış əskilərə deyilir. Və şək yoxdur ki, o da nəcisdir və həmçinin it ətləri və heyvan leşləri, yəni atılır. Və bu hədisdə onu bildirir ki, su təmizləyicidir. Hətta ora nəcasət düşsə belə, nə qədər ki, üç xüsusiyyətindən biri dəyişməyibsə. Əgər dəyişərsə, onda icma ilə bu nəcis sayılır. Əgər suya nəcasət düşərək üç xüsusiyyətindən biri dəyişərsə, artıq bu alimlərin icmasına görə nəcis sayılır. Yəni, murdar sayılır. Yəni, o suyla dəstəmaz almaq olmaz. Və həmçinin burada ona işarə vardır ki, ənnə kullə nəcis muharram, hər bir nəcis haramdır. Hər bir nəcis haramdır. Necə ki, Ənam surəsində Allah Teala donuz ətini zikr edir və buyurur ki, fəinnəhu ricsun, yəni o murdardır. İkinci bölüm bəbun necasət, necasətlər bölümüdür. Müəllif rahimehullah buyurur, Hafizəullah buyurur ki, en-necasətu cəm'u necasə. Ərəb dilində necasət sözü necasət, necasə sözünün cəmidir. Və hiyə kullu şeyin yəstəqdiru əhlüt-təbai' əs-səlimə وَيَتَحَفَّظُونَ عَنْهُ وَيَغْسِلُونَ الثِّيَابَ اِذَا أَصَابَهُمْ كَالْعَذِرَاتِ وَالْبَوْلِ Necasət, sağlam təbiətli insanların iyrəndiyi, özlərini ondan qoruduğu, paltarına dəydikdə onu yuduğu şeylərdir. Məsələn, bura aid nəcisidik və s. Bu tərif mütləq şəkildə götürülməsi doğru deyildir. Çünki tərif elə olmalıdır ki, ona deyilir cəmiyan, məniyan. Hər bir şey özündə əhatə etməli. Lə yədxul məli isə minhu, ora aid olmayan şeyə isə mani olmalıdır. Yəni, tərifə aid olmayan bir şeyi bu tərifin içərisində girməməlidir. Və biz baxdığımız zaman, yəni bu tərif məni sayılırmı? Yəni, bura aid olmayan bir şey özünə daxil etmiş sayılırmı? Cavab olaraq deyilir ki, cəmiyan, bəli, əhatə edib. Və şək yoxdur ki, necasətdən hər bir sağlam təbiəti olan insan ondan iyrənir və özünü ondan qoruyur və o toxunduğu zaman paltarını yuyurlar. Və o ki, qaldı məniyan olması isə, yəni necasət olmayan bir şeyin bura daxil olması, bəli, bu artıq bu tərifə necasət olmayan bir şeyi daxil olmuşdur. Misal olaraq, bəlğəm olsun. Bəlğəmi də belə baxanda sağlam təbiəti olan insanlar bundan iyrənir. Amma nəcis deyil. Və həmçinin insan qanı ola bilər. İnsan qanı, necə ki, şeyx özü də burada onu tərcih edib ki, nəcis deyil. İnsan qanından da çox insanlar iyrənir, amma nəcis deyil. Və ona görə
Daha doğru tərif belə deyilə bilər ki, ən-nəcisu ismun li-aynin mustaqdaratin şər'an. Necaset şər'i tərəfdən, şər'i baxımdan çirkin olan, iğrənc olan bir şeyə, bir şeyin adıdır. Və İbn Hüseyin rahimehullah onun tərifində buyurur. Deyir ki, va in şi tefaqul, istəsən belədir. Kullu aynin yecibu tatahhuru minha. Hər bir təmizlənməsi vacib olan bir şey nəcisdir. Təmizlənməsi vacib olan. Və buna görə, yəni bu deyilir ki, bu məsələ, yəni bu tərif tam şəkildə itlaqı ilə götürülməsin. Yəni bura təmiz olan şeylər daxil edilməsin deyə. Və sonra müəllif rahi həfzəullah buyurur ki: "Vəl aslu fil əşya'il ibahə vəttəhara, fəmən zə'əmə necasətə aynin ma fə'alayhi biddəlil, fəinnə hada bihi fəzəlik." Əşyalar əslən təmiz və mübah sayılır. Kim hər hansı bir şeyin murdar olduğunu iddia edirsə, bunun üçün mütləq sübut gətirməlidir. Əgər sübut gətirə bilsə, o deyəndir. Yox, əgər bunu edə bilməsə və ya gətirdiyi dəlil qənaət edici olmasa, o zaman biz hər şeyin əsası pakdır prinsipinə əsasən həmin şeyin pak olduğu fikrində qalmalıyıq. Yəni, və in acəzə anhu, yəni aciz qalarsa, əvcəə bimə lə yəqumu bihil hüccə. Və yaxud elə bir şey gətirir ki, o dəlil olaraq ayaqda qalmır. Fəl-vacibu aleynə, belə olduğu zaman bizim üzərimizə düşən vacib olan əl-vüqufu alə mə yəqtadihi əl-aslu vəl-bəraə. Yəni, bu qaydanı, prinsipi dəlil tutaraq, yəni əşyaların əsli paklıqdır, qaydasını götürməli. Ənəl hükmə bin necəsə hükmün təklifiyyun, təumu bihil bəlva fələ yəxilu illə bə'də qiyamil hüccə. Çünki bir şeyin murdar olmasını demək təklifi hökmdür, yalnız dəlil sübut əsasında belə bir qərar vermək olar. Deməli, burada müəllif rahimehullah gətirir ki, əl-aslu fil əşyəəl ibahə və təhara. Yəni, əşyalar əslən təmiz və mübah sayılır. Yəni, bu qayda səhih və əzəmətli bir qaydadır və buna dəlillər, naslar dəlalət etmişdir Quran və sünnədən. Qurandan Bəqərə surəsindən 29-cu ayədə Allah Teala buyurur: "Huvallazi xaləqə ləkum mə fil ardı cəmiə." Yer üzərində nə varsa hamısını sizin üçün yaradan odur. Yəni Allah Teala bunu bizə nemət olaraq bildirir. Yəni Allah Teala haram olan bir şeyin nemət olduğunu bildirməz. Deməli, nemət olduğunu bildirirsə, nədir bu? Əsl odur ki, halaldır. Sonra buyurur ki, mən dəyə nəcəsdə aynin mə fəalih bir dəlil. Kim hər hansı bir şeyin nəcis olduğunu iddia edərsə, o dəlil gətirilməlidir. Çünki biz ittifak etdik ki, yəni artıq ittifak var ki, əşyaların əsli pakdır. Hər şeyin əsası pakdır. Fəlqəvlü bir nəcəsdə aynin mə. Yəni, hər hansı bir şeyin nəcis olduğunu deməyin dəlilə ehtiyacı vardır, yoxsa qabul olunmur. Fəinnə hada bihi fəzəlik. Əgər dəlil gələrsə, onda onun nəcis olduğuna, murdar olduğuna hökum veririk. Və in acəzə anhu, əgər aciz olarsa, yəni dəlil gətirə bilməzsə və yaxud cəə bimə lə təqum bihil hüccə və gətirər, amma gətirdiyi dəlil zəif olarsa, lakin və yaxud səhih olar gətirdiyi dəlil, amma buna dəlalət eləmirsə, onda buyurur ki, fəl-fəcib aleynə əl-vüquf alə mə yəqtadil aslu vəl-bəraə. Onda biz hər şeyin əsası pakdır prinsipinə əsasən həmin şeyin pak olduğu fikrində qalmalıyıq. Sonra buyurur ki, ləənəl hükmə min nəcəsət hükmün təklifiyyun təummu bihil bəlvə fələ yəxillü illə bə'də qiyamil hüccə. Çünki bir şeyin murdar olmasını demək təklif hükümdür, yalnız dəlil sübut əsasında belə bir qərar vermək olar.
Yəni bir şeyə nəcasət hökmünü vermək insanlara məşəqqət gətirən bir şeydir. İnsanlara çətinlik, məşəqqət gətirir. Və bunu da açıq-aydın səhih bir dəlil olmadan demək halal deyildir. Halal olmaz. Çünki Allah Teala buyurur Nəhl surəsi 116-cı ayədə: "Və la təqulu limə tasifu əlsinətukumul kəzibə hada halal və hada haram li təftəru aləllahil kəzib." Yəni diliniz yalana vəriş etdiyinə görə bu halaldır, bu haramdır deməyin. Yoxsa Allaha yalandan iftira yaxarsınız. İnnellezîne yeftarûne alallâhil kezîbe lâ yuflihûn. Allaha yalandan iftira yaxanlar da xoşbəxt olmazlar. Və bu sözün xülasəsi odur ki, el-aslu fil-əşyai at-tahara. Yəni hər şeyin əsası taharadır, yəni pakdır. Dəlil olmadan bundan başqasına yönəlmək olmaz. Hüccə də nədir? Hüccət açıq aydın və səhih olan dəlilə deyilir. Və min məqamə dəlil alə nəcəsəti və buyurur ki, şeyx, onun nəcasət olmasına dəlil olarsa. Və ləzi qamə dəlil aleyhi min hədihil əşyə. Və buna dəlil olan isə birinci və ikinci olaraq əl-bəul vəl-qaid deyilir. İnsan sidiyi və nəcisidir. İnsan sidiyi və insanın nəcisidir. Əl-bəul vəl-qaidu mərufən. Əmməl-qaid fəli hədithi Əbi Hureyrətə ənə Rasulallah sallallahu aleyhi və səlləm إذا وطئ أحدكم بنعله الأذى فإن التراب له طهور. Buna dəlil olaraq, nəcisə dəlil olaraq Peyğəmbər sallallahu aleyhi və səlləmin sözüdür, Abu Hurayrədən gəlir. Yəni sizdən biri nəcasəti basarsa ayaqqabısıyla, torpaq onu təmizləyicidir, təmizləyəndir. وَالْأَذَى كُلُّ مَا تَأَذَّيْتِ بِهِ مِنَ النَّجَاسَةِ وَالْقَذِرِ وَالْحَجَرِ وَالشَّوْكِ وَغَيْرِ ذَٰلِكَ. Burada əzə deyildiği zaman insanın əziyyət çəkdiyi, hədisdə qeyd olunan pislik, yəni əziyyət verən sözü insana narahatçılıq yaradan ayağın nəcisə və ya başqa mundar bir şeyə batması, daşa dəyməsi, ayağa tikan batması və s. bu kimi şeylərə şamil olunur. Amma sözün hədisdəki mənası göründüyü kimi nəcis mənasında işlənmişdir. Yəni, vəl muradu fil hədif, ən-nəcəsətu kəmə huva vadihun. Necə ki, bu hədisdə keçir? Fə innə turab ləhu tahurun. Və məlum ənə qayran nəcis lə yuqalu anhu fə innə turab ləhu tahur. Bu nəcisdən başqasına belə bir söz deyilməz. Çünki torpaq onu təmizləyəndir deyilir. Dahur sözü keçirsə, açıq aydın dəlildir ki, o əziyyət sözündə nəzərdə tutulan, yəni nəcisdir. Yəni ayağı ilə nəcisi tapdıyarsa, torpaq onu təmizləyicidir. Bu dəlil, yəni bu hədisin dəlil olan hissəsi fə innə turab ləhu dahurun sözüdür. Və ikinci dəlil isə əl-bəvuldur, bəvul, yəni sidikdir. Fəl-hədif-i Ənəs, Ənəs radiyallahu anhun hədisinə görə, Ənə ərabinə bəli fil-məscidi fəqamə iləy bağdul qavm. Fəqalə Rasulullah sallallahu aleyhi və səlləm, dəuhu və la tuzrimuhu, qalə fələmmə fərəğə dəa bidəlbi min məyin fəsabbəhu aleyhi. Sidiyin murdar olmasına dəlil, Ənəs radiyallahu anh rəvayət etdiyi hədisdir. Hədisdə deyilir ki, bir nəfər bədəvi məscidə yüngül su başına çıxır, bəzilər qalxıb ona mani olmaq istəyəndə Peyğəmbər sallallahu aleyhi və səlləm dedi, işiniz yoxdur, ona mani olmayın, ولا تزرموا لا تقطعوا onu kəsməyin, yəni işinin qarşısını almayın. Rəvayət deyir ki, bədəvi işini bitirdikdən sonra Peyğəmbər sallallahu aleyhi və səlləm bir qab su gətirib oraya töktü.
Deməli, burada dəuhu, yəni onu tərk edin. Ona toxunmayın. Və lə tuzrimuhu, yəni onun işinin qarşısını almayın. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, İnnəmə bu'ithum müyəssirin və lə tub'atum müəssirin. Siz asanlaşdıran olan göndərilmişsiniz, çətinləşdirən olan yox. Ənəs radiyallahu anh deyir ki, o qurtardıqdan sonra Peyğəmbər sallallahu aleyhi və səlləm bir qab su gətirir və oraya tökür və bununla problem aradan qalxır. Və sonra o bədəvi ərəb deyir ki, Allahümə qfirli və li Muhammed sallallahu aleyhi və səlləm və lə təqfirli əhədin qayranə. Allahım məni və Muhammedi bağışla, bizdən başqa heç kəsi bağışlama. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, sən geniş olanı daraltdın. Yəni, Allahın rəhməti genişdir, sən isə daraltdın, yəni məni və Muhammedi bağışla dedin. Yəni, bu hədisin dəlil olan hissəsi Peyğəmbər sallallahu aleyhi və səlləmin bir qab su gətirərək onun üzərinə tökməsini, onun bövlünün üzərinə, sidiyin üzərinə və bu da sidiyin nəcis olmasına dəlalət edir. Əgər nəcis olmasaydı, Peyğəmbər sallallahu aleyhi və səlləm onun üzərinə su tökməzdi. Yəni, boş yerə suyu hədər etməzdi. Deməli, buradan artıq ortaya çıxır ki, nəcis və sidik alimlərin ittifaqına görə nəcis sayılır. İnsan nəcisi və insan sidiyi alimlərin ittifaqına görə nəcisdir. Və həmçinin buna dəlalət edən digər dəlillər də var. Üçüncü və dördüncü isə əl-məzyu vəl-vədi. Yəni, müəllif rahimeullah, hafizəullah buyurur ki, yəni, bir şeyin nəcasət hökmü verməsi üçün mütləq dəlil lazımdır, yoxsa dəlil olmadan onun nəcis olmasını demək halal deyildir. Və birinci və ikinci götürdük ki, insan nəcisi və sidiyi, bu nəcisdir, buna dəlillər götürüldü və üçüncü və dördüncü isə əl-məzyu vəl-vədiyu. Bunlar nədir? Məzi və bir də vadi nə deməkdir? Əmməl mədyu fəhvə məun əbiyad rəqiqun ləzicun yaxrucu ində şəhvətin lə bi şəhvətin və lə dəfqin və lə yaqubuhu futurun və rubbəmə lə yuhissu bi xurucihi və yakunu dəlikə lirraculi vəlmərəti. Deməli, məzi kişi və qadınlarda şəhvət hissi başlayarkən ifraz olunan ağ yapışqandır, ləzic yapışqandır və duru mayedir. Yaxrucu ində şəhvətin, belə ki, bu maye şəhvət hissi zamanı ifraz olunur. Ləbi şəhvətin, amma bu şəhvətsiz və lə difqin. Bu şəhvəsi və təzik olmadan ifraz olunur. Və lə yaqubuhu futurun. İfrazatdan sonra halsızlıq gəlmir. Və hətta onun ifraz olunması hiss olunmaya bilər. Rubbəmə lə yuhissu bi xurucu. Və bəzən insan onun çıxmasını, məziyin çıxmasını hiss etmir. Və bu kişilər üçün də və qadınlar üçün də olur. وهو نجس لهذا امر النبي صلى الله عليه وسلم بغسل الذكر منه. Bu maye necis sayılır, murdar sayılır və Peyğəmbər sallallahu aleyhi ve sellem cinsiyyət orqanlarının bu mayeden yuyulub təmizlənməsini əmr etmişdir. An Aliyin qala kuntu raculan madza'an və kuntu astahyi an əsəla nəbiyə sallallahu aleyhi ve sellemə limakan ibnatihi. Fəamartu al-Miqdad ibn al-Aswad fəsəaləhu فقال يغسل ذكره ويتوضأ. Əli radiyallahu anh deyir ki, məndən çoxlu məzi ifraz olunurdu. Amma mən Fatiməyə görə bu haqda Peyğəmbərdən sallallahu aleyhi ve selləmdən soruşmağa utanırdım. Çünki yoldaşının atası idi. Ona görə bu haqda soruşmağı Miqdad ibn Əsvədə tapşırdım. O Peyğəmbərdən bu haqda soruşub belə cavab aldı. Həmin adam cinsiyyət orqanını yusun, sonra dəstəmaz alsın. Və əmməl vədiyu,
Vadi isə nə deməkdir? Fəhvə məun əbyad fəxin yaxrucu bə'dəl bəvli. Sidikdən sonra ifraz olunan ağ və qatı mayedir. Ağ və qatı mayedir. Vəhvə nəcisun. Yəni, o da nəcisdir. An İbn Abbas qal, İbn Abbasdan gələn rəvayətdə deyir ki, Əlməniyyü vəl-vədiyü vəl-məziyü əmməl mənyü fəhvəl-ləzi minhul əl-ğuslu və əmməl vədiyü vəl-məziyü fəqal iqsil zəkərəkə əv məzəkirəkə və təvəzzə vuduəkə lissalə. Məni, məzi və vədiyin hökmü belədir. İbn Abbas radiyalarını buyurur. Məni ifraz olunduqda qusul alınır, məzi və vadi ifraz olunduqda isə cinsiyyət orqanını yu və namaz üçün aldığın dəstəmazı al. Deməli, burada artıq üçüncü və dördüncü bunların nəcis olmasına dəlillər götürüldü. Və sonra isə 5-ci Rovtu mə lə yüqəlu ləhmuhu Əti yeyilməyən heyvanların ifrazatıdır. Əti yeyilməyən heyvanların ifrazatıdır. Buna dəlil olaraq Abdullah ən Abdillah qalə əradə Nəbiyyü sallallahu aleyhi və səlləm ən yətəbərrəzə qalə İtini bi thalathati ahjar fa wajadtu lahu hajarayn wa rawthata himarin fa amsaka al hajarayn wa taraha al rawthata wa qala hiya rijsun. Abdullah radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem su başından sonra təmizlənmək üçün mənə 3 ədəd daş gətirməyi buyurdu. Mən ikisini daş, birisini isə eşşək peyini gətirdim. O daşları götürüb eşşək peyini tulladı, atdı və dedi, bu murdardır. Və həmçinin nəcis olan şeylərdən biri də 6-cı dəmul heyd, heyz qanıdır. An Əsmə bint Əbi Bəkr qalət, Cəət imraətun ilən nəbi sallallahu aleyhi və səlləmə fəqalət ihdənə yusibu thəvbəhə min dəmil heyd fəkeyfə tasna'u. فقال تحته ثم تقرصه بالماء ثم تنضحه ثم تصلي فيه. Əsmə bint Əbu Bəkir deyir ki, bir qadın Peyğəmbərin sallallahu aleyhi ve sellem yanına gəlib dedi, bəzən paltarımıza heyz qanı dəyir, biz nə edək? O dedi, həmin yeri qaşıyıb su ilə ovxaladıqdan sonra yuyub o paltarda namaz qıla bilərsən. Qarasa taqrusuhu, yəni sıxmağa da deyilir. 7-ci isə lu'abul kəlb, itin ağız suyudur. Buna dəlil isə Əbu Hurayrə radiyallahu anhdan gələn rəvayətdir. An Əbi Hurayrə qala Rasulullah sallallahu aleyhi və səlləmə tuhuru inay ahadikum idə vələğə fihil kəlbu ən yəxsiləhu səbə mərratin ulləhunnə bitturab. Əbu Hurayrə radiyallahu anhu Peyğəmbərin sallallahu aleyhi və səlləm belə dediyini rəvayət edir. Biriniz it yalayan qabını təmizləmək istədikdə onu birincisi torpaq, qalanları isə su ilə 7 dəfə yusun. Və 8-ci isə əlmeytətu, yəni leşdir. Və hiyə mə mətə hətfə ənfihi min qeyri zəkatin şəriyyətin. Leş hansısa səbəbdən kəsilmədən ölmüş cəsədə deyilir. Liqavli sallallahu aleyhi və səlləm, İzə dubiğəl ihəbu fəqat tahur, vəl ihəbu cildul meytəti və yüstəthnə min zəlik. Bu haqda Peyğəmbər sallallahu aleyhi və səlləm belə demişdir, ölmüş heyvanın dərisi aşlanarsa təmiz olar. Hədisin ərəbcəsində ihəb sözü keçir və bu söz ölmüş, haram olmuş heyvanın dərisi mənasını verir. Ölmüş heyvanlardan bunlar istisna edilir. İstisna olunanlar meytətus səməki vəl-cəraat, balıq və çəyirtkə ölüsüdür.
Bunlar isə haram deyildir. Balıq və çəyirtkə ölüsü haram deyildir. Buna dəlil olaraq li hadis İbn Umar radiyallahu anhuma qala Rasulullah sallallahu alayhi və sallam uhillat lana meytatan və daman amma meytatan fəlhut və cərad və amma daman fəlkəbit və tihal. Balıq və çəyirtkə ölüsü bunun əsası İbn Umar radiyallahu anhumadan gəlir. Peyğəmbər sallallahu alayhi və sallam belə buyurmuşdur. İki növ ölü və iki növ qan bizə halal edilmişdir. İki növ ölü balıq və çəyirtkə ölüsüdür. İki növ qan isə qara ciyər və dalaqdır. Və istisna olan həmçinin meytə mələ demələhu səil. Cəsədində axar qan olmayan ölü leşlər. Milçək, qarışqa, arı və bu kimi canlılar. Kəzzubəb, milçəkdir. Və nəml, qarışqa və nəhl. Arıdır və nəhvi dəlik. An Əbi Hürəyrə radiyallahu anhu ənə Rasulallah sallallahu aleyhi və səlləmə qal İzə vəqa'a zubəbu fi inay əhədikum fəliyəqmissu kulləhu thumma liyatrahhu fə inna fi ihdə cənahəhi dəun və fil əxəri şifəun. Əbi Hürəyrə radiyallahu anhu da gələn rəvayətdə Peyğəmbəri sallallahu aleyhi və səlləm belə dediyini rəvayət edir. Əgər kiminsə yemək və ya su qabına milçək düşsə, onu tam batırsın, sonra kənara atsın. Çünki onun bir qanadında dərd, yəni xəstəlik, digərində isə ona qarşı dərman vardır. Və üçüncü istisna olunan isə Azmul meytəti və qarnuha və zufruha və şə'ruha və rişuha kullu zəlikə tahirun vüqufan aləl asli və huvə tahara və limə rəvahu əl-Buxariyyü təliqan. Əslinə baxaraq, hər şeyin pak olması baxımından ölmüş heyvanın sümüyü, buynuzu, dırnağı, tükü, lələyi təmiz sayılır. Buna da dəlil olaraq, Buxarinin müəlləq rəvayətində buna dəlildir. Orada deyilir ki, Və qalə zürfi idamil məvtə nəhvəl fil və qeyri, Ədraqdu nəsə min sələfil uləmə yəmtəşituna bihə və yəddəhinuna fihə لا يرون به بأسا وقال حماد لا بأس بريش الميتة. Orada deyilir ki, İmam Zuhri fil və bu kimi ölmüş heyvanların sümükləri haqqında demişdir. Sələf alimlərinin bu sümüklərdən hazırlanmış daraqlarla darandıqlarını və saçlarını yağladıqlarını gördüm. Onlar bunda heç bir qüsur görmürdülər. Hammad adlı alim isə belə demişdir. Ölmüş heyvanın lələyini istifadə etmək olar. Hələlik bununla kifayətlənir. Və sallallahu aləyhi və səlləm.